Əziz ana olmağa hazırlaşan xanımlarımız, təbii doğuşa üstünlük verək. Təbii doğuşdan qorxaraq, göstəriş olmadan keysəriyyə kəsik əməliyyatına qaçmayın. Ağrısız və travmasız doğuşunuzun olmağını istəyirsinizsə, hamiləliyinizi bildiyiniz ilk gündən doğuş həkiminə müraciət edin. Bəli, ağrısız doğuş. Ağrısız və travmasız doğuşların şahidi olmaq istəyirsinizsə, Vital Klinikanın YouTube kanalına abunə olun. Hər birinizə xoş izləmələr. Mən hardasa 2 saat bundan öncə ana olmuşam. Dikişsiz, ağrısız doğuşum gerçəkləşib. Bəli, ağrısız doğuş deyirəm. Gün dediyi vaxtı nəfəsimizi alıb versək, vaxtında güc versək, biz həm ağrısız doğuş gerçəkləşər bizdə, həm də sağlam uşaq dünyaya gətirərik. İkinci doğuşumu gerçəkləşdirdiyi üçün Səltənət xanım Məcidovaya dərin təşəkkürümü bildirirəm. Eyni zamanda da onun gözəl kollektivinə.